Əziz tamaşaçılar, qeyd eləyək ki, ikinci yüksəliş müsabiqəsinin qalibləri Arzu Tayırquliyeva Nağıyeva bizim studiyamızdadır. Arzu xanım, xoş gəlmişsiniz, səfa gətirmişsiniz, təbriklər sizə. Eləcə də ikinci yüksəliş müsabiqəsinin digər qalibləri Azər Əzimov. Azər bəy, salam, sizə də təbriklər. Və elə bu saniyələrdə işıq sürəti ilə bizim studiyamıza daxil olan Mustafa Hüseynov, xoş gəldiniz. Sabahınız xeyir. Necəsiniz? Sabahınız xeyir, təşəkkür edirəm, çox sağ olun. Burada da nəhayət ki, özünüzü gəlib çatdırdınız. Elə mən dərhal ilk sualı sizə vermək istəyirəm. Müsabiqəyə də özünüzü belə son anda çatdırmışdınız, yoxsa orada artıq hər şeyi planlı, tədarüklü görmüşdünüz? Müsabiqəyə əslində planlarım başqaydı, amma müsabiqə tarixləri bəlli olduqca, əvvəlcə Almaniyada bir proqram vardı, onu 3 gün ortada kəsib tez gəlməli olmuşdum. Gecikməmişdiniz bizdəki kimi? Yox, yox, gecikməmişdim. Ardından da final mərhələsində, bu yarım final, final mərhələsində də ailəmə söz vermişdim ki, rahat Türkiyədə istirahat eləyəcəyik və sonra 2 gün qalmış, oradan da yenə də təyyarə biletini dəyişib qayıtmalı olmuşdur. Mən sizin gözlərinizdən bir sizinlə oxuyuram. Deyirsiniz ki, əslində, çox insafsız aparıcısan. Bir gəlim çatın, bir nəfəsimi dərim, nə olur məni sual ateşinə tutursan? Bu əslində yumuşaq bir cəzaydı. Zarafat edirəm, təbrik edirəm sizi. Arzu xanım, ikinci müsabiqənin qalibisiniz. Nəyə ilə bağlı idi sizin müsabiqəyə gəlməniz? Bu, öz daxilinizdəki iradənin səsi idi, yoxsa sizə güvənən dostlarınız dedi ki, qorxma, biz səninləyik, get, sən həqiqətən də yüksəlişdə yüksələ biləcəksən? Çox sağ olun. Əvvəla təşəkkür edirəm bizi dəvət elədiyiniz üçün, təcrübəmizlə maraqlandığınız üçün. Bəli, qeyd elədiyiniz kimi müsabiqə artıq ikinci ildir keçirilirdi və ötən il biz məlumatları saytlarda, sosial mediada tanış olmuşduq və bilirdik ümumi müsabiqə barədə anlayışımız var idi. Sadəcə elanlar yenə də hər bir yerdən qarşıma çıxdıqca dedim, niyə də yox, mən ümumiyyətlə sevirəm yarışları, sınaqları, özümü yoxlamağı. Fikirləşdim ki, bu çox gözəl bir çağırış olar özüm qarşısında və niyə də iştirak eləməyim, indiyənə qədər qazandığımız təcrübələri, bilikləri sınamayaq və özümüzün zəif və güclü tərəflərimizi öyrənib daha da inkişaf elətdirməyək. Yəni, bu məqsədlə daxil olmuşdum və nə xoş ki, qalib də olmaq nəsib oldu. Nə gözəl. Azər bəy, sizin yüksəlişə gələn yolunuz haradan, necə başladı? Düzünə desəm, mən biraz fərqli kontekstdə yüksəlişə baxıram. Nə mənada? Keçən il birinci yüksəliş olanda, daha doğrusu o birinci yüksəliş daha uzun bir müddət çəkmişdi. Dostlarım, pandemiyə filan belə araya girdi. Dostlarım mənə müraciət eləməyimi təkid elədilər. Keçən il imkan olmadı müraciət eləməyə. Bu il müraciət elədim və mən bunu biraz fərqli kontekstə niyə baxıram? Fikirləşirəm ki, bu yüksəliş müsabiqəsi özü bir çağırışdır. Dövlət tərəfindən kadrlara, yəni dövlət öz insan resurslarına qarşı çağırış edir. Bunu mühəm bir bank olaraq yığmaq və gələcəkdə istifadə etmək. Mən də fikirləşirəm ki, bir 10 ildən çoxdur iş təcrübəm var. 32 ildir bu dövlətdə yaşayıram, bu dövlətin resurslarından istifadə edirəm. Özümü dövlətə bəyan etmək kimi, yəni borcumu yerinə yetirməyə hazır olmaq kimi qələmə aldım. Yəni, qalib olaraqdan dövlətə bildirmək ki, hal-hazırda dövlət sektorunda işləməsəm belə, daima dövlətə borcumu yerinə yetirməyə, öz biliklərimi dövlət üçün istifadə etməyə hazır olduğumu bildirmək istədim. Yəni, bu bir çağırışa bir cavab olaraq fikirləşdim. Konkret iş yerlərinizi qeyd etməyə ehtiyac yoxdur, amma hansı sektorda çalışırsınız? İxtisaslarınız nədir? Tək-tək söyləyərdiniz. Mən hazırda Dövlət Turizm Agentliyində təhsil və təlim sektorun rəhbəri olaraq çalışıram. Artıq 12 ildə dövlət qulluqçusuyam. Nə gözəl. Siz, Azər bəy? Mən 10 ildən çox defikasiya sektorunda işləyirəm, amma ixtisas olaraq biraz qəlizdir tema. Çünki mən ixtisas olaraq, maliyyəçi olaraq başlasam da daha sonra digital transformation hissəsinə keçmişəm. Və hal-hazırda da Wi-Fi şirkətində, Global'da digital transformation üzrə məsləhətçi vəzifəsində çalışıram. O qalibiyyətdən sonra nə baş verəcək görəsən? Bilmək olmaz. İmkanları düzgün qiymətləndirmək lazımdır. Mustafa bəy, dincəldiniz yetərincə. Bəli, təşəkkür edirəm, nəfəsim dərdim. Çox sağ olun bir daha bizi dəvət etdiyiniz üçün. Sizin ixtisasınız, siz hansı sektorda çalışırsınız? Mən artıq 15-ci ildir ki, telekomünikasiya sektorunda çalışıram və demək olar ki, sektordakı hər üç operatorda çalışmışam. Ondan əvvəldə 2 illik bir bank təcrübəm var. Mən başa düşdüm, hər hansı nömrəyə zəng çatmayanda sizə zəng vuracaq biz bundan sonra. Dostlar, nə dərəcədə inamınız var idi bu müsabiqədə qalib gələcəyinizlə bağlı və bir də söyləyərdiniz, hansı mərhələlərdən ibarət idi? Elə söz sizdə olmuşkən, Mustafa bəy, cavablayın bu sualı, sonra davam edərik digər dostlarınızla.
Əslində, sualı istəsə təkrar edin, mən daha detallı cavab verim. Nə dərəcədə özünüzə inamınız var idi qalib gələcəyinizlə bağlı və hansı mərhələlərdən ibarət idi? Çünki üçüncü müsabiqənin də keçirilməsi gözlənilir. Yəqin ki, diqqətlə sizin yerinizdə olmaq istəyənlər var, onlar da bilmək istəyir. Fevral ayından başladı proses əslində və bir neçə imtihanlar və orada əslində, bəzi terminləri üzrlü sayın ingilis çevirirəm. Mən o critical thinking, decision making bu formada management hissələrindən ibarət imtihanlar var idi. Bundan əlavə riyaziyyat, məntiq, sonra qrafiklər var idi, iqtisadi qrafiklər, iqtisadiyyat aid bunlarla iş. Və ən maraqlı etaplar isə təbii ki, yarım final və final mərhələləridir. Harada ki, ölkənin çox müxtəlif sektorlarından, həm eyni zamanda, həm özəl, həm də dövlət məsələlərində çalışan profesionallarla eyni komandada olub, eyni zamanda bir-birinləri rəqabət aparmaq formatı bu yarım final və final mərhələləri ən maraqlıydı və final mərhələsində, yarım final mərhələsində biraz daha rahat idi finala çıxmaq haqqında. Düşünürdün ki, hə, yəqin ki, çıxacam, amma final mərhələsində məncə heç kim deyə bilməzdi ki, mən qalib olacam, çünki hər kəs çox güclü idi həqiqətən də. Birinci müsabiqədə deməli 11.760 nəfər arasından finala 112 namizəd gəlib çıxa bildi və onlardan 27 nəfəri qalib ola bildi. Bəs Azərbaycan ikinci müsabiqədə vəziyyət necə idi? Müraciət, eyni zamanda yekunda qaliblərin sayı nə qədər oldu? Yəni, gözlənilən kimi ikinci müsabiqədə birincidən daha çox iştirakçı var idi, çünki daha məşhurlaşmışdı müsabiqə özü. 12.000-dən daha çox, 12.300 civarında ümumi müraciət olmuşdu. Finala 116 iştirakçı qəbul olmuşdu və finaldan qaliblər 22 qalib müəyyən olmuşdu. 22 qalib müəyyən olmuşdu. Arzu xan, bu 22 qalibin bugün bir-biri ilə ünsiyyəti hansı formadadır? Mənə çox maraqlıdır. Ölkənin bu 22 böyük intellekti, yüksək yəni beyin sahibi bir araya gəlib, bir partlayış hər hansısa bir layihə etməyi düşünürmü? Və yaxud da bir şəkildə, birgə şəkildə hər hansısa bir ideyanı aktivləşdirməyi nəzərdən keçirirmi? Çox gözəl sualdır. Əslində, ilk bir neçə həftəni biz istirahətə həsr elədik, çünki həqiqətən uzun bir marafon idi və çox yorğun idi hər birimiz. Amma daha sonra çox yaxın münasibətlər qurmuşuq, görüşürük, danışırıq. Hətta nəinki yalnız ikinci müsabiqənin qalibləri, eyni zamanda birinci müsabiqənin qalibləri ilə də bir yerdə görüşürük və müəyyən planlarımız və əslində ideyalarımız var. Hələlik dəqiqləşmiş bir layihələrimiz yoxdur. Amma bildiyiniz kimi Yüksəliş Klubu da var, hansı ki, məhz bu tip layihələri dəstəkləmək üçün həmin müsabiqə qalibləri tərəfindən təşkil olunub və biz ümid edirik ki, biz xalqımıza, ölkəmizə xeyir verə biləcək müəyyən layihələri irəli sürüb və sonlandıra biləcək və bu istiqamətdə yəni ki, çalışacaq qısa müddət ərzində. İndi gəlirik bizim ən sevdiyimiz suala. Gülürsünüz, bilirsiniz söhbət nədən gedir. Təxmin edirik. Demək, səhv etmirəmsə, birinci müsabiqənin qaliblərinin olduğu kimi, ikinci müsabiqənin də qaliblərinə 20 manat pul mükafatı verilib. Bildiyim qədər ilə 10.000-i sərbəst istifadə ilə bağlıdır, 10.000-i isə şəxsi inkişafla bağlıdır. Bir hissəsini birdir, digər hissəsini... Biz siz niyə görə soruşam, belə pis başa düşməyin, o nə qədər maaş alırsınız filan söhbətində bənzəməsin bu. Sizin kimi intellektli şəxslər o 10.000-i necə xərcləyəcək, hansı istiqaməti xərcləyəcək və onu bilmək istəyirik sadəcə olaraq. Bu da bir məsləhət ola bilər. Hələ ki, almamışıq. Nə gözəl. Üçüncə dayıdır bu. Mən almamış xərcləmişəm artıq. Ətraf tanışlar o qədər çoxdur və bu yüksəliş müsabiqəsi kütləvi informasiya vasitələrində daha çox yayınlandığı üçün hamı qalib olduğumu bildi və orada belə bir mükafat edirsiniz. Yarısından çox artıq qonaqlıqları artıq məncə ucə xərcləmədən daha çox, qazanlardan daha çox xərcləmişəm ucə. Mustafa, buyurun, buyurun Arslan. Çox üzr istəyirəm. Tamamlamaq istəyirdim ki, sadəcə ki, mən fikirləşirəm ki, məhz bu müsabiqə mənim özümü kəşf eləməyim üçün müəyyən bir pəncərə rolunu oynadı və onun göstərdiyi zəif və güclü tərəflərim oldu. Yəqin ki, o zəif tərəflərim istiqamətində müəyyən kurslara və s. yazılmağı düşünürəm, artıq araşdırmasını aparıram. Əgər bəs eləməsə, digər 10.000-də yəqin ki, digər 10.000-ə kömək eləyəcək. Sərbəst boğçaya, o birisi cimmədə. Mənə müraciət eləməyin.
Məni isə son zamanlarda müxtəlif dostlarım tərəfindən Azərbaycanın bu startup ekosisteminə dəvət olunduram. Həm mentor kimi, həm məsləhətlər üçün. Və bir neçə bəyəndiyim startup var orada. Birini çox bəyəndirəm. Düşünürəm ki, investiyə eləyəcəm o startupa. İndi biraz zaman göstərəcək. Hələ onlarla biraz söhbətimi davam elətdirirəm. Amma düşünürəm ki, o startupa investiyə eləyərim o məbləği. Uğur olsun sizə. Çox sağ olun. Fəxr edirik sizinlə, təbrik edirik sizi və sizin kimi doğrudan da işıqlı beyinlərimiz olduğu üçün, sizin kimi zəkalı beyinlərimiz olduğu üçün məncə qürrələnə bilərik. Uğurlar bundan sonra. Bilmirəm, növbəti mərhələdə sizi nələr gözləyir. Özünüz dediyiniz kimi qısa bir müddət istirahətə yer ayırdınız. Qarşıda bilirəm ki, öz iş həyatınıza davam edirsiniz, amma əminəm ki, yüksəlişin bundan sonraki həyatınıza da böyük yüksəlişə gətirib çıxacağı məqamlar olacaq və həmin zirvələrdə biz sizinlə çox tez-tez görüşəcəyik. İnşallah. Hamınızın yerinə birini sağollaşın tamaşaçılarla. Bir xanımımız var, Arzu xan, buyurun. Çox sağ olun, təşəkkür edirəm bizi dəvət elədiyiniz üçün, bir daha qeyd edirəm fikirlərimizi bölüşdüyünüz üçün və qeyd elədiyiniz kimi hər birimiz öz sahəmizdə müəyyən artıq uğurlara nail olmuş insanlarıq və indən sonra da yəqin ki, bizə təyin olan mentorlarla bir yerdə xalqımıza xidmət edəcəyik. Təşəkkür edirəm. Olar mən gedim bu işıqlı insanların yanlarına və tamaşaçılarla oradan sağollaşım. Əziz dostlar, sentyabrın ilk günündə sizinlə olan görüşümüz sona çatır. Qaliblərimiz buradaydı. İkinci yüksəliş müsabiqəsinin qalibləri buradaydı. 22 qalibdən, 12 mindən artıq müraciət edən arasından uzun bir yol gələn 22 işıqlı beyin sahibi buradaydı. Biz də sizə öz həyatınızda yalnız və yalnız yüksəlişlər arzu edirik. Sağ olun, sağlıqla qalın. Görüşərik.